payız mövsümündəyik. Bir çox xəstəliklərin kəskinləşdiyindən danışırıq, amma daha çox estetik problem olan saç tökülməsindən danışaq. Çünki sual verdiyimiz zaman ki, saçlarınız tökülürmü? Bir çoxlardır ki, hə, olur, mövsümü olaraq tökülür. Bəzilərdir ki, daha çox tökülür, bəziləri cansız olduğundan şikayət edir. Bəs nə edək? Bu problemlərin həllində necə güclü olaq və qalib olaq? Təbii ki, saç problemləri mövzusunda, belə deyək, illərdir artıq xalqa keyfiyyətli xidmət göstərən və öz xüsusi, özəl xidmətləri olan bir klinika, Nərgiz Klinikası və Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru, fitoterapevt Məlahət xanım Qəhrəmanovanı studiyamıza dəvət etmək istəyirəm. Buyurun, Məlahət xanım. Xoş gəlmişsiniz. Necəsiniz? Çox şadam sizi görməyimə, doktor. Çox sağ olun. Bugün biz xanımların, amma bəylərin də yaralı yeri olan, ümumiyyətlə, nə bilirəm, insanın yaraşığı yəqin ki, saçdır. Nə düşünürsünüz bu mövzuda? Nə edək ki, saçlarımız güclü olsun, nə edək ki, bu saç problemlərini yaşamayaq? Gəlin elə başlayaq problemlərin yaranma səbəbindən. Təbii ki, tirxoqrafiya elmi bugün çox geniş yayılmış bir elmdir. Saçların müayinə və müalicəsi bugün qlobal bir mövzudur və saçların müalicəsində təbii ki, bir çox xəstəliklərin də mühüm rolu var. Yəni, saç tökülməsi illər boyu, əsrlər boyu həmcə insanları narahat edib, amma əvvəllər buna o qədər də önəm verilmirdi və insanlar o qədər də saç tökülməsinə önəmsəmirdi, buna lazım olan müalicələri aparmırdı və bu gündə bunu genetik olaraq insanlar qəbul edir ki, genetik varımızdır. Məsələn, əmimdə, dayımdə, atamda saç tökülməsi varsa, məndə saç tökülürsə normal haldır. Əgər bu belə olursa, yəni o illərdə saçın tökülməsi haqda heç bir, demək olar ki, lazımınca informasiya yox idi və təbii ki, dermatoloqlar burada müəyyən müalicə metodlarından istifadə edirdi və uzun illər sebariyadan, alopeciyadan əziyyət çəkən insanlarda bu davam edirdi və müalicəsi çarəsiz olduğu üçün və tez-tez də biz eşidirik ki, sebariya müalicə olunmur, alopeciya müalicə olunmur və bu kimi sözlər çoxdur. Elm və texnika inkişaf etdiyi halda, təbii ki, bu sahələrdə də çox böyük nailiyyətlər var. Alimlərin işlədikləri, məsələn, təcrübələrdə, müəyyən elmi işlərdə müəyyən yeniliklər var. Və bu yeniliklərdən bəzilərini də mən özüm, öz təcrübələrimdə və illərlə işlədiyim 20 ilə yaxın saç problemlərindən bağlı müəyyən patentlərim var, müəyyən elmi işlərim var, müəyyən araşdırmalarım var. Burada ilk öncə təbii ki, saçın 18 yaşında, məsələn, 20 yaşında, 15 yaşında olan uşaqlarda ya yeniyetmələrdə 20-25 yaş arası 30 yaşa qədər uşaqlarda çox-çox saç tökülmələrinə rast gəlirik. Bu saç tökülməsi də təbii ki, normal hal deyil. Nə qədər irsi faktor desək də, bu yaşlar üçün irsi faktor çox tez bir anlamdır. Ona görə də biz müəyyən təcrübələrimizdə, müalicələrimizdə bunlara nail olmuşuq və bu saçın tökülməsinin qarşısını almaq üçün bir çox vasitələrdən istifadə olunub, müəyyən vitaminlərdən, müəyyən qidalardan, müəyyən yerli maskalardan, yerli müalicələrdən, bəzi yuyucu vasitələr olan şampunlardan bu kimi demək olar ki, informasiyalar var və insanlar bunlardan istifadə ediblər. Amma bugün mən onu demək istərdim ki, saçın tökülməsinin təbii ki, daxili orqanlarla birbaşa əlaqəsi var və bir çox xəstəliklər səbəbindən də saç tökülə bilir. Bunlar hansılardır? Buyurun. Əsasən, biz bilirik ki, stres faktorları saç tökülməsində başlıca rol oynayır. Həmçinin də bununla yanaşı, bundan əlavə saç tökülməsinin mədə-bağırsaq xəstəliklərində, dəri xəstəliklərində, saçın yerli demək olar ki, dəmirovlardan, göbələklərdən olan xəstəliklərində saçın tökülməsi var. Həmçinin də biz bilirik ki, parazitar xəstəliklərin özünün də həmi yerli parazitar dəridə olan parazitlərin, həmi daxili parazitlərin də demək olar ki, qurt xəstəliklərinin saç tökülməsində başlıca rolu var. Biz bilirik ki, müəyyən xəstəliklərlə yanaşı endokrin bəzlərin, endokrinoloji problemlərin və yeni yetməlik dövründə gənclərdə bu kimi saç tökülmələrinə çox tez-tez rast gəlirik. Amma onu yaddan çıxarmaq olmaz ki, bugün bir çox xəstəliklərin araşdırmasında aparılan elmi nailiyyətlərlə yanaşı bunlara da az da olsa çarə tapılıb. Çünki mən niyə az da olsa deyirəm? Çünki bəzi məqamlar var ki, bunlara hələ də elmdə tam demək olar ki, təcrübələr göstərir ki, tam nailiyyətlər əldə olunmuyub. Ona görə də saç tökülməsinin bugünkü müalicə metodlarından biri də biz ixtiram əsasında deyərəm ki, çox vaxtlar hər bir həkim deyirdi ki, saç əgər
parıldadısa, burada dazlaşma getdisə, heç bir müalicədə söhbət gedə bilməz. Amma bugün burada mən əminliklə bunu vurgulaya bilərəm ki, mənim illərlə apardığım təcrübə və patentlərim sayəsində hazırladığım həmin bu balzamlar və gelləri ki görürük, bunlar sırf saç tökülməsində tam istədiyimiz effektləri ala bilirik. Yəni bunu nəyə görə vurgulayıram? Saçın tökülməsinin total alopeciyalarda çox həddindən artıq kiçik yaşlı uşaqlarda, yeni yetmələrdə, cavan xanımlarda çox-çox tez-tez rast gəlinirik. Məsələn, biz verilişdən sonra müraciət edən olunan xəstələrin sayından məlum olur ki, nə qədər bu xəstəlikdən əziyyət çəkən insanlar var. Məsələn, qadınlar bunu pariklə örtürlər, müəyyən vasitələrlə bunu qoruya bilirlər. Amma kiçik yaşlı uşaqlar, onlar dərsə gedirlər, məktəbə gedirlər, çox əziyyət çəkirlər. Yəni burada alopeciyalardan danışırsınız. Bəli, ocaqlı tökülmə çox-çox bugün yayılmış bir mövzudur. Total alopeciya ümumiyyətlə bilirik ki, çox yayılmış mövzudur və ocaqlı tökülmələrə də çox tez-tez rast gəlirik. Bəzən vitamin balansının normal olmaması, autoimmun xəstəliklərin olması, təbii ki, bunlar özü də həmin o alopeciyalarda başlıca rol oynayır. Biz onu qeyd etmək istəyirik ki, Nərgiz klinikasında bu xəstəliklərin tam müalicəsi aparılır. Yağlı və quru sebariyalarda dəridə olan o yağlılığın saçın həddindən artıq yağlı olması bəzi bu müalicələr uzun müddət vaxt istəyən müalicələrdir. Məsələn, illərlə müalicə olunan insanlar var ki, 6 aya, 8 aya, 1 ilə qədər aparılan müalicə nəticəsində istənilən effekti almaq olur. Amma o total alopeciyalarda 3 ay, 4 ay ərzində, 5 ay ərzində, yəni orqanizmin gücündən asılı olaraq, orqanizmdə olan vitamin balansından, minerallardan asılı olaraq bu müalicələr tətbiq olunur və istənilən nəticəni almaq olur. Əgər immun sistemi zəif insanlardırsa, orqanizmdə müəyyən dəyişikliklər varsa, endokrin vəzlərin problemləri varsa, təbii ki, bu müalicələr biraz uzun müddətli vaxt aparır. Burada həmi daxili, həmi yerli müalicə nəticəsində biz istədiyimiz nəticələri ala bilirik. Müalicə dedikdə, biz yerli müalicə dedikdə, biz sırf balzamlarımızı nəzərdə tuturuq və bu gördüyünüz bu gel, saçların, yeni tüklərin əmələ gəlməsində dəridə olan, demək olar ki, səpkilərin, qızartının, qaşınmanın qarşısını alır və yeni tük əmələ gətirir. Və tökülən tüklərin dibini bərkidir və tam qidalandırıcı rolu var. Bunun tərkibində olan dərman bitkiləri, bu sırf naturaldır, heç bir kimyəvi qatqısı yoxdur və bunun tərkibində olan antiseptik dərman bitkiləri sayəsində və orada vitamin balansını tənzimləyərək biz o nəticəni əldə edə bilirik. Burada bir çox bitkilərin adları var. Təbii ki, onun əsl sirri mənim özümdədir. Mən bunu vurgulamaq... Məsləq sirridir. Bəli. Onu həmişə deyirəm və bugün də onu deyirəm. Ona görə ki, bütün müalicələrimizdə başlıca yer tutan təbii vasitələrdir. Təbii vasitələrlə aparılan müalicələr tam zərərsizdir və orqanizmdə olan bütün toksiki maddələr orqanizmdən xaric olursa, parazitlər xaric olursa, həmin o qurd xəstəlikləri olan insanlarda biz daha tez nəticə ala bilirik. Çünki bir çox insanlar var ki, parazitar xəstəliklərlə illərlə gəzir və uzun müddət müalicələr alırlar. Amma gəlirlər, deyirlər, heç bir effekt almamışıq və biz onların anamnezində ya analizlərinə baxdıqda baxırıq ki, lazım olan hissələr nəzərdən qaçır və xəstələr bu müalicələri almadıqda saçda istənilən müalicəni ala bilmirlər. Ona görə ki, daxili müalicə ilə yanaşı mütləq yerli müalicədə effektli olmalıdır. Bəzən daxili müalicəni nə qədər istədiyimiz dərəcədə alsaq da, yerli istifadə elədiyimiz həmin o saça aid olan balzamdır, istər geldir, istər başqa ürünlərdir, əgər keyfiyyətli olmasa və tük folikulunu normal yetişdirməzsə, təbii ki, orada həmin problemlər yaranır və o tüklər qalıcı olmur, sonradan tökülür. Balzamın üstünlüyü ondadır ki, biz gördüyümüz bu balzam və gelin üstünlüyü ondadır ki, biz adətən bu balzamları nəyə çox vurğuluyuruq? Demək, saçın tük dibinin qidalanmasında bu balzamların çox böyük rolu var. Bunu həm kişilər, həm qadınlar istifadə edə bilərlər və istənilən halda bütün profilaktik və müalicəvi halda bu saçlara normal halda tük gətirir. Və onu qeyd etmək istəyirəm ki, bəzən insanlar elə bilir ki, 3-5 şampundan, hansısa yuyucu vasitədən istifadə etməklə həmin, demək olar ki, nəticəni əldə edə bilər. Müəyyən qatqılardan istifadə edirlər, yağlardan, evdə hazırlanmış müəyyən maskalardan istifadə edirlər. Əgər dəridə müəyyən problemlər varsa, biz çünki dərinin mikroskopik müayinəsini aparırıq və orada mineralların normal olmasını və onların tam dəqiq
müayinəsi aparılmadıqda istənilən nəticəni almaq olmur. Çünki minerallar saçın qidalanmasında çox önəmli yeri var. Həmin vitamin balansının normal olması, həmin mineralların normal olması saç üçün önəmlidir. Bəzən görürsünüz ki, bəzi insanlarda bugün bəzi klinikalarımızda, bəzi yerlərdə müəyyən müayinə metodları var. Biz sırf saçla bağlı olan bütün müayinələri klinikamızda əhatə etmişik ki, xəstələrimiz tam rahatlıqla o müayinələrdən istifadə etsinlər. Yəni burada trixoloji müayinə deyirik də, biz ona diaqnostik olaraq saçın tökülmə səbəbi mütləq araşdırmalıdır. Aha, dərinin vəziyyəti yəqin ki və s. bunlar baxın, mikroskopik müayinə zamanı çox vaxt biz aşkarlayırıq ki, xəstə heç çox vaxt onu gözlə görülə bilmir. Mikro iltihablar olur tük dibində. O mikro iltihablar da təbii ki, saçı tökəcək. Və bundan başqa dəridə dəmirovlar olur. Kəpək olur, yağlılıq olur. Bayaq qeyd etdiyimiz kimi sebariyaların növləri var. Və bəzən görürsünüz ki, dəridə o qədər quruluq var ki, saç özü yağlanır. Amma saçın dərisi həddindən artıq qurudur və həmin o hissələrdəki saç kökünə baxılanda, onun qırağında kəpəyə oxşar quru halqa olur. Yəni, bunları düzgün araşdırıb və dəri sağalmadan aparılan müalicə təbii ki, effekt verməz. Ona görə saçı müayinəsində, düzgün müalicəsində təbii ki, bugün çox inkişaf edib. Müəyyən mezoterapiyalar var, vitaminlər var, plazma liftinglər var. Bunları biz demirik ki, olmaz. Onlar normal halda hər bir kəs üçün qidalandırıcı vasitə kimi bunlardan istifadə etmək olar. Amma xəstə saçlar üçün lazım olan, məsələn, dediyimiz alopeciyalarda, sebariyalarda bunlar o qədər də önəmli olmur. Çünki yenə də xəstə bir müddət saçlar bərpa olur və bir müddətdən sonra o saçlar tökülür və saçlar get-gedə daha da demək olar ki, qlobal problemlər yaranır. Ona görə burada saçın müalicəsində çox diqqətli və dəqiq diaqnostika önəmlidir. Aydındır. Əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, qonağımız Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru Məlahət xanım Qəhrəmanovadır və qeyd edək ki, Məlahət xanım fitoterapevtdir. Bir dünya, 4 Avrasiya və 7 Azərbaycan patentinin sahibidir. İllərdir xalqın keyfiyyətli xidmətindədir Nərgiz Klinikası olaraq və təbii ki, Nərgiz Klinikasını Məlahət xanımsız düşünmək məncə imkansızdır. Hər zaman Nərgiz Klinikası, yəni ilk ağla gələn sizsiz. Çünki doğrudan da bir çox insanlar məhz çox zaman problemlərin həllini məhz o qapı-qapı gəzdikdən sonra məhz sizin klinikada tapılır. Bir məsələ var. Bu gelləri, balzamları hər kəs gedib aptekdən və ya haradansa ala bilirmi? Yoxsa bu yalnız müayinədən sonra siz mi tətbiq edirsiniz? Çox gözəl sualdır. Biz demək olar ki, bunu illərlə istifadə olunur və bu yalnız Nərgiz klinikasından ala bilərsiniz. Ona görə ki, Nərgiz klinikasından ala bilərsiniz. Mən bunun keyfiyyətini qorumaq üçün və bunun tam keyfiyyətli olması üçün yalnız Nərgiz klinikasından. Bunun satışı mənim üçün önəmli deyil. Yəni, bunu istifadə edən hər bir kəsin sağalması mənə önəmlidir. Ona görə ki, saçın müalicəsində, əgər bu apteklərdə olacaqsa, sabah bütün apteklər bunun satışı olacaq, sabah hər hansı bir problem olanda biz o xəstəni görməyəcəyik və o keyfiyyətini lazımı dərəcədə biz onları izah eləyə bilmirik və onları nəzarətdə saxlaya bilməyəcəyik. Yəni, istifadə qaydası bunu da izah olunur. İstifadə eləyən hər bir kəs 79 yaşında, 66 yaşında, 76 yaşında hətta insanlar istifadə edir və klinikaya girərək onlar öz sevinclərini bizlə bölüşürlər və biz o saçları görürük. Yəni, efirdə də görünən, ekranda da görünən şəkillərimiz var ki, məsələn, 12 noyabrda gələn xəstə, qız uşağı 4 il saçsız gəzib. Bugün o məktəbə saçla getmək, o bizim üçün böyük sevincdir. Yəni, tək bu deyil, bir çox belə xəstələrimiz var. 12 noyabrda gəlib və 17 sentyabrda gələndə aylarla o müalicə alıb. Hər ay o müalicəsini alıb vaxtında lazımı dərəcədə ona istənilən həmi daxili, həmi yerli müalicə verilib və indi bugün o xanım 15 yaşı var, saçlarından normal gəzə bilir. Yəni, bunu görən hər bir kəs, təbii ki, bunu hiss edir ki, 4 il papaqla gəzən insan bugün saçsız gəzir ki, bu Nərgiz klinikasının uğurudur. Və 4 il, 5 il, 8 il, 10 il, 12 il saçı olmayan insanlarda biz nəticələr almışıq və ala bilirik. Bunu ona görə burada vurgulamaq istəyirəm ki, bu tək mən bunu bugün Azərbaycanda deyil, dünyanın bir çox ölkələrindən maraq var və o xarici ölkələrdə müalicə alan xəstələrimiz bugün gəlib bizdə bu effekti alıbsa, təbii ki, bu bizim uğurumuzdur. Və mən bunu
bir çox ölkələ, bugün Türkiyədə də, Ərəbistanda da, Pakistanda da, Qazaxıstanda da, bir çox ölkələrdə bu artıq bu məhsulun demək olar ki... Hətta bildiyim qədərlə sizi bu məhsullarla bağlı bir konferansa da dəvət etmişdilər. Bəli, mən indi ayın 12-sində Ankarada da olacağım. Qazi Universitetində bir çox konferanslarımız var. Amma bu ayın axırında, oktyabr ayının axırında biz bunu Qazaxıstanda sərgidə nümayiş elətdirəcəyik və ora dəvət almışıq və orada bütün nə lazımdır işlərimiz görülüb. Yəni, bunu onun üçün vurgulamaq istəyirəm ki, Azərbaycan məhsulu olaraq dünya bazarına çıxmağı mənim üçün çox önəmlidir. Məncə və dünya səhiyyəsində bunun açılmayan tanınması. Elmlərini, yəni noyabr ayının axırındakı beynəlxalq sertifikatı alınacaq onun. Yəni, hansı elmi mərkəzlərdə hər dəfə dəfələrlə mən vurguluyuram, bu araşdırma gedir və orada aparılan o nəticələrin əsasında biz bunu bir çox ölkələrdə istədiyimiz kimi, yəni məhsulumuzu təqdim edə biləcək. Yəni, bugün mən çaylarımızdan da danışmaq istəyirəm. Saçın tökülməsində çox önəmli vasitələr bizim daxili vasitələrdir. Daxili vasitələrimizin, demək olar ki, burada gördüyümüz anti-helmet çayımız var. Anti-helmet parazit əleyhinə olan çaylardır. Yəni, bu müalicələrin kökündə duran təbii, natural müalicələrdir. Yəni, Nərgiz klinikasının sizin yöntəmin özəlliyi ondan ibarətdir ki, siz təbii vasitələrlə müalicə edirsiniz. Daha çox istifadə edirik, bəli. Düzdür, bizim klinikamız çox profillidir və bu birbaşa mənim öz müalicə metodumdur ki, yəni istifadə edir. Bəli, təbii ki, həkimlərimiz konservativ müalicələrdən də istifadə edir. O danışacaq rəlləndə gələrdə. Yəni, bizim bugün burada istifadə elədiyimiz həmin balzamlarla yanaşı verdiyimiz çayların çox böyük rolu var. Çünki stres əleyhinə olan təbii vasitələrimiz relax özü, yəni bu saç dökülməsində biz bu vasitələrdən geniş istifadə edirik. Çünki siz dediyiniz kimi, həmin xəstələr uzun müddət illərlə bir çox ölkələrdə, bir çox yerlərdə müalicələr alırlar. Amma o müalicələrin nəticəsi olmadıqda təbii ki, klinikamıza üst tuturlar və bugün biz orada o nəticələri alırıqsa, bu bizim uğurumuzdur və bütün Nərgiz klinikasının kollektivi bizim öz işlərimizi birgə müzakirələrimiz olur, müəyyən xəstələrimiz xəstələrin üzərində aparılan o təcrübələr, o müzakirələr həmişə biz öz aramızda müzakirə edirik. Bizdə tək, məsələn, bununla yanaşı bir çox yeniliklərimiz var. Yəni, bugün hamısını buradan açıqlamaq istəməzdim. Ona görə də gələcək verilişlərimizdə də vitiliqa haqqında çox böyük nailiyyətlərimiz var. Onun haqqında da müəyyən, demək olar ki, görüntülərimiz var, irəliləyişlərimiz var. Biz işimiz çox olduğu üçün... Vitiliqa da biraz müalicə olunmayan xəstəlik kimi tanınır. Sırasındadır, bəli. Ona görə də biz çalışırıq ki, bizim müalicələrin üstünlüyü təbii vasitələrin olmasıdır. Yəni, o insanlar uzun müddət kimyəvi dərmanlardan istifadə edirlər, qarmanal dərmanlardan istifadə edirlər. Qaraciyərin yükünü artırırlar. Bəli, o istədikləri nəticəni almadıqları üçün, biz də onları təkrar o yükləməmək üçün təbii vasitələrdən istifadə edərək çox gözəl nəticələr almış oluruq. Aydındır. Əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, qonağımız Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru, fitoterapevt Məlahət xanım Qəhrəmanovadır. Qeyd edək ki, Məlahət xanım bir dünya, 4 Avrasiya, 7 Azərbaycan patentinin sahibidir. Hal-hazırda studiyamızın qonağıdır. Bugünkü mövzumuz saç tökülməsi problemləridir və bu problemlərdə müasir təbabətin təklif etdiyi vasitələrdir. Siz az öncə qeyd etdiniz ki, yaş fərqi yoxdur. Yəni, istənilən yaşda insanlar sizə müraciət edib şəfa tapa bilərlər bu mövzuda. Bəs cins fərqi varmı? Deyək ki, qadınlarda daha tez, daha gözəl nəticə əldə edirik, kişilərdə biraz müalicə daha uzun müddət alır. Onu demək biraz çox çətindir. Ona görə ki, insan orqanizmindən asılıdır. Bəzən elə keçəlləşmiş, tam dazlaşmış şəkildə gələn xəstələrimiz olub ki, biz onlarda 3 ay, 4 ay nəticə almışıq, 3-4 aya nəticə almışıq. Elə adam olub 2 aydan sonra görmüşük ki, o qədər gözəl saçları gəlib. Yəni, bunun üçün hansısa cinsə aid etmək, ya uşaqda mı, ya böyükdə mi, bəzən elə yaşlı nəsil arasında elə gözəl saçların gəlməsi mümkündür ki, saç gəlir ki. Amma, məsələn, kiçik uşaqlarda görsən, aylarla biz əziyyət çəkirik. Yəni, bu xəstələrdə olur. Bəzən də xəstələrdə bir anlam var ki, biz getmişik, gedən kimi saçlarımız bərpa olacaq. Bu, vaxt istəyir və o folikulu yetişməyi, o dəridən, o tüklərin vaxtında yetişərək ən azından 3 aydan sonra o tüklər görünməyə başlayır. Amma elə orqanizm olur ki, dediyiniz kimi, istər kişilərdə, istər qadınlarda görürsünüz ki, məsələn, tez bir vaxtda saçın çıxması müşahidə olunur. Yenə də orqanizmin
gücündən və daxili xəstəliklərdən asılı olaraq onu demək olar ki, müşahidə edirik. Amma orqanizmdə olan xəstəlikləri aradan qaldırmadıqda o saçlar qalıcı olmur və uzun müddət sonra qaldıqdan sonra tökülə bilirlər. Yəni ona görə payız fəsli bayaq vurğuladınız. Payız fəslində bəli, insanlar fəsil dəyişkənliyi olduğu halda, baxın, bir həftə bundan qabaq necə isti idi? Amma indi soyuqdur, məcburiyyət qarşısında hamı istər-istəməz başlıyor. Pencərələrimiz qaldı, geyinə bilmədik. Yəni, birbaşa gödəkçəyə keçdik. Buyurun. Ona görə də təbii ki, havanın dəyişməsi, ekologiya, qida rejimi, bunlar hamısı önəmlidir. Bugün biz əgər saç dökülməsindən danışırıqsa, saçın tökülməsi təbii ki, bir çox xəstəliklər və bir çox səbəbdən ola bilir. Bayaq qeyd etdiyimiz kimi, yerli malicələr önəmlidir saçın tökülməsində. Mütləq yerli malicə düzgün seçim olursa, o folikulun yetişməsi və tam bərpası mümkündür. İstənilən tökülən saçlarda nəticə almaq mümkündür. Amma vaxt baxımından bəzən uzun müddətli ola bilir. Bu da, yəni qeyd etdiyimiz kimi, orqanizmin demək olar ki, reaksiyasından asılıdır. Total alopeçiyalar, məsələn, daha çox malicəyə keç tabi olur, amma ocaqlı tökülmələr, daha tez bərpa ola bilir və onlarda da bərpa olunması onunla yanaşı, yəni yerli malicə düzgün seçimdə olarsa, o folikula normal təsir olunarsa, normal qidalanarsa, o tez effekt verə bilir. Bilirik ki, saç kökündən qidalanan saçlar qalıcı və normal olur. Dəridən asılı saçlar, onlar məsamə yaranır və o folikuldan ayrılaraq uzun müddət saç dəridən asılı qalır və zəifləyir, sonradan tökülməyə başlayır. Amma bəzən insanlar müəyyən yağlı məhlullardan çox istifadə olunur. Ayı, nə bilim, sonra bu gənə gərçək yağı, bəzi şeyləri çox qarışdırırlar. Çünki burada mütəxəssislər bəzi deyir ki, o yağları vurmaq olmaz, saç dibini biraz daha yumuşaldır, daha da tökür saçları. Orada tıxac yaradır. Bəziləri deyir, olar. Əslində necədir bəzi? Orada çürümə prosesi yaranır. O tıxaclar, o yağlar ora daxil olur və pirvəzlərini tutur və sonradan orada yaranan o kəpək, o qabıq saçları tökülməyə başlayır. Yəni o yağları istifadə etməyək. Yağların düzgün istifadə olunması ucularına çəkilə bilər. Tük dibinə yağın çəkilməsi çox təhlükəlidir və saç dökülməsində çox-çox böyük rolu var. Ona görə yağları saçımızın dibinə deyilsə, ucularına vurmaq. Ucularına vurmaq lazımdır. Bu da bugünün mesajı olsun sizə. Və bir daha nəzərinizə çatdırım ki, qonağımız Nərgiz Klinikasının baş həkimi, fitoterapevt, tibb elmləri doktoru Məlahət xanım Qəhrəmanovadır və bugün Azərbaycanda, Azərbaycan təbabətinin artıq dünya bazarına çıxarılan brend məhsullarından danışır və təbii ki, siz də çalışın ki, öz sağlamlığınızı mütəxəssislərə həvalə edəsiniz ki, problemin vaxtında aşkar olunu, vaxtında aradan qaldırılması, gecikmiş fəsadların yaranmaması mövzusunda çox önəmli, çox vacib bir məqamdır. Baxın, qısa bir məqama da toxunmaq istərdim. Bugün biz Azərbaycanın dərman bitkilərindən danışırıqsa, Azərbaycan florası çox zəngindir. O günəşin sınma bucağı bizdə çox gözəldir və effektiv dərman bitkilərimiz var. Bunların düzgün istifadəsi çox önəmlidir. Gələn verilişimizdə bir bitki haqqında ki, onu tamamlamaq üzrəyəm. Ona qədər, bu vaxta qədər onu tam məxfi saxlamışam və onun müdafiəsini tamamladığım üçün onu elan eləyəcəm və bugündən hər bir kəs o bitkidən geniş istifadə etməsini özləri gözlərinə görəcək ki, nə qədər effektlidir. Adını mənə deyərsiniz, alıb gətirəm. Dünya ölkələrində bu plantasiya şəklində əkilir, amma bizim ölkəmizdə bu sırf təbii yetişir və bu bitkinin o qədər gözəl üstünlükləri var ki, biz bəlkə bəzi təbii sərvətlərimizi o qədər də qiymətləndirə bilmirik. Bəzən onların dəyərini bilmirik. Bu bitkilərin farmakoloji təsiri kimyavi tərkiblərinə görə qat-qat dərman bitkilərindən üstündür. Həm elmi təbabətdə, həm xalq təbabətində geniş istifadə olunur. Elə dərman bitkilərimiz var ki, elmi təbabətdə bir çox dərmanların tərkibində geniş istifadə olunur. Adi valeriyanı götürək. Bugün hamının istifadə elədiyi sadəcə bildiyimiz bir bitkidir. Amma o dərman bitkiləri var ki, bir çox demək olar ki, ölkələrdə bugün onun üzərində aparılan araşdırmalar çox böyük, demək olar ki, nəticələr verib. Amma təbiət bizə onu verib, biz sadəcə istifadə etmirik. İstifadə düzgün edə bilmirik. Ona görə də Qazi Universitetində dediyim ki, həmin konferansda, həmin o çıxışım, mənim həmin bitki və onun qaraciyər və öt xəstəliklərində geniş tətbiqinə və orqanizmdə immun sistemin bərpasına çox mühüm rolundan danışacağım. Ona görə də mən istəyirəm ki, o çıxışdan sonra bu haqda çox geniş istifadə edirik. İnşallah, konferansdan görüntüləri də gözləyirik.
və təbii ki, biz də sizin uğurlarınıza hər zaman sevinirik. Mən istəyərdim son 2 dəqiqəmizdə ümumiyyətlə Nərgiz klinikasına hansı xəstəliklərlə müraciət etmək olar? Bu haqda qısa anons keçək. Buyurun. Təbii ki, Nərgiz klinikası bayaq dediyim kimi çox profilli klinikadır. Burada gastroenterologiya sahəsində çox böyük, gözəl şöbəmiz var. Bundan başqa fizioterapiya sahəsi bizdə çox geniş inkişaf edib və fizioterapevtik bütün müalicə və müayinə metodları varımızdır. Kinezoterapiya kabinetimiz fəaliyyət göstərir. Bundan başqa ginekoloji, dermatoloji, kosmetoloji vasitələr. Bizə gələn verilişlərimizdə yeni aldığımız demək olar ki, müalicələr haqqında, yəni yeni aldığımız avadanlıqlar haqqında biz sizə geniş məlumat verəcəyik. Allahın köməkliyində biz gələn verilişimizdə çox geniş kosmetoloji, demək müalicələr və müayinələr haqqında danışmağa hazırlaşırıq. Röya bir sujet hazırlayarıq bu haqda. Səyahət edərik Nərgiz klinikasına və görərik oradakı avadanlıqları və müalicə metodlarını. Və əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, qonağımız Nərgiz klinikasının baş həkimi, tibb elmləri doktoru, fitoterapevt Məlahət xanım Qəhrəmanovadır. Bizim zamanımız hələ bir dəqiqəmiz var. Son olaraq tamaşaçılara müraciətinizi eşidək o zaman. Son olaraq onu da qeyd etmək istərdim. Saç dökülməsindən yanaşı bütün parazitar xəstəliklərin də müalicəsi klinikamızda sırf təbii üsullarla aparılır. Çünki bilirik ki, kiçik yaşlı uşaqların və ümumiyyətlə bugün ekologiyamızda istər qida rejiminə nəzər salsaq, insanlar arasında parazitar xəstəliklər də çox başlıca yer tutur. Kosmetoloji istər vasitələrdən, istər məsələn endokrinoloji vasitələrlə saç dökülməsi varsa, təbii ki, sinir sistemi müəyyən bayaq sadaladığımız xəstəliklərlə yanaşı, parazitar xəstəliklərin də saç dökülməsində birbaşa rolu var. Həm saçın dərisində, həm daxili orqanlarda olan parazitlərin təmizlənməsi orqanizm üçün çox önəmlidir. Təşəkkür edirəm. Çox sağ olun ki, varsınız. Çox sağ olun ki, bizimkisiz. Və sizin yeni-yeni nailiyyətlərinizi gözləyirəm. Çox şad oldum sizi yenidən studiyamıza görməyə. Yenidən görüşərik inşallah. Sağ olun. Təşəkkür edirəm. Və qonağımız